Əziz xalqım, ucam millət, sizə bir xəbər çatdırmaq istəyirəm ki, bugün müxalifət video paylaşıb ki, məhz bugünkü seçkilərdə saxtakarlıq qeydə alınıb. Saxtakarlıq da ondan ibarətdir ki, bu video ayın 8-i yüklənib və ayın 8-də də bu video niyə yüklənib, onlar deyirlər ki, çünki Amerikanın Bakı arasında 9 saat fərq var. İndi biz hal-hazırda video çəkirik və Bakıda saat 16:35-dir. Və bir də maraqlı olacaq ki, biz hal-hazırda əgər bu videonu yükləsək, 16:35-də bu video yükləyəcək, yoxsa 9 saat fərqli olacaq? Müxalifə bizə yalan deyirmi, yoxsa yox? Videonu saxlayın.